təqdir edir ki, mən bu şöbədə uşaq psixoloqu kimi ilk gündən fəaliyyət göstərirəm. Bu şöbə təkcə Şirvan şəhərinə yox, eyni zamanda bir neçə rayona baxır. Bu şöbəyə xüsusi qayğıya ehtiyacı olan uşaqlar müraciət edirlər. Sadəcə biz həmin uşaqlarla məşğul olmaq üçün kifayət qədər ləvazimatımız, material olmadığı üçün istədiyimiz nəticəni əldə edə bilmirik. Bəzi şeyləri özüm düzəltməyə çalışmışam. Məsələn, kibrit qutularından, rəngli kağızlardan, qapaqlardan özüm nələrsə etməyə çalışmışam. Amma bu peşəkar məşğələ üçün uyğun deyil. Layihənin əsas məqsədi bölmənin maddi-texniki bazasını gücləndirmək, bölmənin işinin daha yaxşı təşkil olması üçün seminarlar keçirmək və təbliğat-təşviqat fəaliyyətləri həyata keçirməklə uşaq və gənclərə göstərilən xidmətlərin keyfiyyətini artırmaqdır. Bölmədən Şirvan daxil olmaqla 8 ətraf rayondan 100 minə qədər uşaq və gəncin faydalanacağı gözlənilir. Alma nərəkdir? Qırmızı. Aferin sənə. Götür almanı kəs. Qaba qoy, Leyla. Aferin. Onu da qoy. Aferin sənə. 5 uraq. Aferin. Birində aferin. Açılışdan sonra uşaqlar daha çox maraq göstərdilər və uşaqlarımızın sayı artdı. Yeni ləvazimatlar gələndən sonra bizim üçün işləmək daha rahat oldu. Leyla bura gələndə söz demirdi, indi daha çox sözə ehtiyatı var və daha çox nəticəsi daha yaxşıdır. Leyla bu mərkəzi çox sevir, hətta müəllimləri daha çox sevir. Bura gələndə sevinərək gəlir. Saçlarını da daramağı sevmir. Müəllimənin adını işidən kimi həvəslə daratdırır saçlarını ki, müəllimənin yanına gedim. Ceyhun bura gələndən xeyli düzəlib, aqressivliyi düzəlib, cümlə qurur, deyir, ana mənə su ver, kitaba baxışı düzəlib, kitabı cırırdı, indi kitabla marağı çoxalıb, kitaba baxmaq istəyir ancaq. Bura gələndə evə getmək istəmir, buranı çox xoşlayır. Artıq biz dostlaşmışıq, Məhəmməd özün burada çox rahat hiss edir. Seansımız bitəndən sonra uşaqlar buradan çıxmaq istəmirlər. Ağlamasınlar deyə biz onlara qrup alanda oyunlar təşkil edirik və bir-birlərinə kontakta girməyində, ünsiyyət qurmağında bu oyunların onlara böyük xeyri var.